Nə deyim sizə? Nə deyim sizə? Mən birdən orada gördüm ki, eşitdim ki, ehtiyatlı olan bir 22 il vətənə xidmət eləmiş, pensiya çıxmış Salih Qaforov ad familiyasında polkovnik leytenantı gətirdilər yanıma, tulladılar ortalığı, o da ağlayır. Mən də təzə döyüblər. Gözüm, əlim, ayağım bağlı, belə divarın dibində, bax, bütün əzəllərim belə-belə əsir. Bir onda gördüm ağlamağından səsi tanıdım həmən. Çünki Tərtərdə də bir yerdə xidmətimiz olub. O cümlədən də Axırıncı mənim yerimdir. Oradan o adam getdi pensiyaya. Baxdım ki, ağlayır bu adam və üzümü çöndərdim, otaqda sakitçilik. Elə bildim, heç kim yoxdur yanımızda. Və mən də hər dəfə bu gözümə bağlananı istər-istəməz harasa sürüyüb bu otaqdan otağa işgəncələr, çünki günü gündən ağırlaşırdı. Danışmayanları hər gün növbəti otaq. Bu gözümdəkini sürtürdüm yerə zada ki, asılsı bizcə görün bunlar kimdir, bu ermənilər kimdir. Belə bir alt tərəfini yenə açmışdım. Belə qaldırdım gözümü, mən Salihi gördüm, inanmadım. Yəni bu Salihdir. Salihin salamat yeri yox idi əzim. Yəni Salihin bədənində onun rəngi hansı rəngdədir deyərək ona aid bir yeri yox idi. 4 az yaşlı balamın canlandı, and içirəm. Və mən dözmədim. Qayıtdım ki, Salih, sənsən. Deyəndə bu biraz ağlamağını sakitləşdirib dedi, hə mənəm, kimdir ki? Deyəndə dedim, Elmar Allahverdi dedi. Deyəndə bu qəfil qayıtdı ki, Elmar, özdə hönkür-hönkürə, ağlaya-ağlaya. Mən dözə bilmirəm, məni öldürürlər. Mən də qayıtdım ki, Salih, kişisən, döz. Əlbəttə, Salihin yaşını nəzərə al, onun canını nəzərə al. Salih arıq bir adam idi. 22 ildə vətənə xidmət, təsəvvüründə onun nə olar o adamın? Nə güc ola bilər? Bu qayıtdı ki, yox Elmar, mən dözə bilmədim, mən danışdım. Deyəndə dedim, nəyə danışdın? Dedi ki, onlarla razılaşdım. Onlar deyəni dedim. Deyəndə, mən nə bilim ki, öldürəcəklər. Üzr istəyirəm, bir daha yenə də hamısından. Yəni, ifadələrimdə necə yazılıb, ona görə elə danışıram ki, sabahların bu olaraq o bəzi trollar əllərində bayraq eləməsin ki, belədir. Bu moment bunu söydülər, sən demə otaqdaymış, bax, bu burun izi, təpik ondan qaldı məndə. Və dərhal mənə təpik, mən söndüm divar tərəfə. Və cumdular bunun üstünə ki, danış. Və bu başladı bir Məlik Məmməd nağıl danışmağa. Güya, bax onu da deyirəm bilsin amma. Güya Səngərdə gedirmiş, gezi saat 2-də, güya erməni bunun rabitəsinə çıxıb, molla deyib, bu da cavab verib, haradasan filan yerdə, təsəvvür edin, gezi saat 2, tabor komandiri tək, Səngərdə gedirmiş, erməni bunu çağırıb, gedib çatan kimi üzr istəyirəm bir daha hamınızdan. Güya bunun kişiliyini əlindən alıblar və bunun cibinə $300 pul qoyublar və bu o gün, bugün bu başlayıb onları işləməyə. Bir saat keçmədi, bu tabor komandirini öldürdülər. Mən onda anladım ki, mən hə desəm, mən həmən öləcəm. Mən onda anladım erməninin üzü qabağında duranda o deyəndə ki, mıznayım tıqdı, kimsən, amma biz görüşəcəyik. Mən onda onu da anladım. Və mən bir daha deyirəm, Allahın birinci verdiyi iradə, ikinci tutduğum həyatdakı yol, yəni kəşfiyyatçı olmağım, bir də nə bilim, bu deyirlər idmançı olmuşsan, fiziki dözümün, bəlkə də elə də o. Üzr istəyirəm, amma birdən axırıncı yadıma gələn, yəni artıq mənim bir daha hamıdan üzr istəyirəm. Yəni cinsiyyət orqanıma verilən tokdan sonra mən heç nə yadıma gəlmir. Mən ayıldım ki, mən artıq Bakıdayam. Mən artıq Bakıdayam, komadan ayılmışam. Ayılandan sonra məni dərhal yenə də bunlar götürdü gəlib. Axı danışmamışam. Artıq gəzə bilmirəm, artıq nəfəs ala bilmirəm, içimə başıma kimi tərtəmiz dağıdıblar. Siz demə, artıq mən Bakıda Papalindəyəm, buradan götürüb aparırlar məni. Bu Papalindən sonra bu əskərlərin, nə deyirsiniz ona, Qubbağa, Bakı qarnizonuna aparırlar. Orada da 2 gün ərzində məni yenə də əzirlər, döyürlər ki, danışdıra bilmirlər. Həm də bir yandan artıq sağlamlığım əldən gedir, hər an ölməyə hazıram. Yəni, mən özümə bilirdim ki,
bir dəfədə o işgəncənin 1% versə, həmən keçinəcəm. Onu dəqiq bilirdim. Amma Allah şahiddir ki, artıq yolumu tutmuşdu. 4 saat sorğu sual gedir və qəfil mənə deyirlər ki, sənin maşından qumbara çıxıb. Təsəvvür edin. Vətən xəyanəti hara, qumbara hara. Deyəndə deyirəm ki, yox, çıxmayıb. Qadir ki, deyirəm, çıxıb. Siz demə, artıq mənə işarə verilir. Deyirəm ki, yox, çıxmayıb. Və bu an qulağıma gəlir, o deyirəm, mənə nəsə səs dedilər. Bax, o səs. O insan mənə bilir ki, olduğu kimi deyəcəm, bir dəqiqə. Həyasız olma dedi. Bax, nəsə belə bir söz atdı mənə ki, da bəsdir də. Yəni, getməlisən. Hə denə. Mən qəfil, elə bir həmən alıb, yenə də ayılıram yuxudan və deyirəm ki, hə, onda mən deyəni yazın, gedirəm. Qol çəkirəm. Dedilər, de. Dedim, yazın ki, bu gün də o sənədlər durur. Dedim, yazın ki, mənim xəbərim yoxdur. Mən o maşında ailə uşaq gəzdirirəm. Mən ora ondan qoya bilmərəm. Və elə də yazırlar. Mən yəni bunları çıxandan sonra bilmişəm, amma tarix neçəsi olub, necə olub. Deməli, 13 may tarixi olub. 4-dən 13-ünə kimi. 13 may tarixi gecə saat 2 olub. Mən imza atan kimi dərhal ora hakim gəlib, vəkil gəlib. O lüt vəziyyətdə mənə bir dənə şalvar əynimdə. Yəni bədənimin zırığımır, hamısı görmür. Yəni mənim artıq burun baş əyilib, göz şişib, sir-sifət darmadağın. Nəfəs artıq deyirəm sala bilmirəm, əzizim. Və dərhal 228.1 ordu silah gəzdirmə. Hə, orada deyib ki, ala qol çək, oxu. Dedim, oxuyum, qol çək. Dedim, yox, sən oxuma, ver, mən oxuyum. Götürdüm, ha gözümə yaxınlaşdırdım, gördüm, görmürəm hərfləri. Qayıt ki, onda ver, mən oxuyum, yenə deyəndə dedim, yox, sən, çünki fikirləşdim ki, müstəntiq deyil. Götürər əlinə, belə dildə deyərlər, sabahda da onlardır. Bunlar bu işin yəsidir, düzdürmü? Amma sənətdə başqa şey yazılar. Dedi kim oxusun, birdən bu əldə silah tutan yadıma düşdü. Dedim, yəni bunun sahəsi olmaz da bu. Dedim, verin bu oxusun. Bu götürüb oxuyanda, orada mənim maşınımın markası, nömrəsi, hamısı deyilir. Bu deyəndə artıq mən başa düşdüm ki, bu vərəqdən oxuyur. Bəli, orada elə yazdım. Çünki yarım, elə vərəqin yarısına kimi idi yazı. Dərhal imza atdım, atan kimi, bax belə mənə 228.1, 3 ay qəti həbs imkan tədbiri. Mənə sual zad olmadı. Sualın zadım var ya yox. Heç kim heç də sormadı. Bir kəlmə vəkilə dedilər, sualım var. Vəkil dərhal bilədi. Yox, yox, yox. Yox, götürdülər əzizim. Çöldə gördüm bir ambulans, 2 dənə cip dalqabaq gözləyir. Məni dərhal uzandırdılar, sistemlər qoşuldu və mən oradan çıxarıldım. Araşdırmalar 10 aya yaxın getdi. Vətənə xəyanətlə bağlı heç nə aşkar edə bilmədilər. Nəinki xəyanət, sonradan keçdilər ki, sən, nə bilim, ay maşından pul çıxıb, ay nə bilim, döyüşdən qaçmısan, ay nə bilim, bu olub, ay o olub, heç nə alınmadı. Və sonuc olaraq bu qumbara ilə 228.1 maddəsi ilə məni elə bax, içərdə o gedən müddət 9 ay neçə günü elə bil həbslə onun başını bağladılar. Və mən məhkum kimi azadlığa buraxıldım. Mən məhkəmədə bir son söz dedim. Çünki məhkəməyə ümidli idim. Həqiqətən, öz savadıma da arxayınam. Ümidli idim ona görə ki, haqq ədalət deyirlər həmən yerə çünki. Ona görə ümidli idim. Amma elə deyir, gözəl bir söz var, deyir, dustaq divarda hansısa bir şəkilə gülür, deyirlər, niyə gülürsən, deyir, o haqq ədalət sözünə. Mən də o həyatı yaşadım. Mənim cavablarımla, suallarımla, bilmirəm, hakim nə anladı, nə anlamadı, gəldi reştuqadan əlimi sıxdı, dedi, oğul, mən səni tanıyıram, çalış, sakit dur, yaxşı ki, maşından tank çıxmayıb. Bu sözdən sonra mən artıq bildim ki, bu maddə ilə mənimdir, mənim də olacaq və mən ondan bir xahiş etdim. Dedim ki, onda mənim hökmümə də yazılsın ki, Elmarı boynuna almır. Dedi, başdır. Və deyilən kimi həqiqətən də yazdı və son sözümdə mən onlardan nə xahiş etdim, yenə də ümidli oldum. Qalxdım ayağa, son sözdə dedim ki, yəni mənim 3 az yaşlı övladım var, mən orduya qayıtmayacam xidmətə, 17 ilimi xalqıma, vətənimə halal edirəm, amma məni ləkələmə, məni məhkum etməyin. Çıxım heç olmasa, benim başımı görürsünüz.
Yəni bir iş taparam, işləyərəm, balalarıma baxaram. Məni dinləyən olmadı. Dedim o zaman forma geyinəcəm ki, döyüş olarsa.